Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Yeni Zelandiyalılara, övladlarına kral, müqəddəs və Məsih adlarını qoymaq qadağan edilib. Lintas xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, Yeni Zelandiyanın Daxili İşlər Nazirliyi 2022-ci ildə səlahiyyətlər tərəfindən rədd edilən körpə adlarının siyahısını açıqlayıb. Bu siyahıya kral, müqəddəs və Məsih adları daxildir. Yeni Zelandiyanın doğum, ölüm və evlilik qeydiyyatının rəisi Jeff Montgomery bir tweetində adların sahibini incitməməsini, ağlabatan uzunluqda olmasını və rəsmi titul və ya rütbəni təmsil etməməsini təmin etmək üçün qaydalar olduğunu söyləyib. Açıqlanan siyahıya əsasən 2022-ci ildən ən çox rədd edilən ad kral olub. Valideynlər körpələrinə 9 dəfə bu adı qoymağa cəhd ediblər. 2009-cu ildən bəri bu adın Yeni Zelandiyada uşaqlara verilməsinə çox vaxt icazə verilmir. 2022-ci ildə rədd edilən digər adlar müqəddəs, monarx, məs, şah və şahzadə olub.